Əziz xanımlarımız, indi sizə yeni gələn rəng tonları bir-birindən gözəl olan yeni koftalarımızı təqdim etmək istəyirəm. Hansıların ki ölçüləri 42, 44, 46, 48, 50, 52 rəzbir arası dəyişir. İlk öncə başlamaq istəyirəm çox gözəl, çox xoş bir rəngə məxsus olan belə bir koftamızla. Görürsünüz, rəng tonu çox gözəldir. Əsasən materialı çox rahat, sərin bir materiala məxsusdur. Bu modellərimiz yeni gəlib, qiyməti isə 75 manat. Və qara rəngi sevən xanımlara, qara rəngi sevən xanımlarımız üçün belə bir yeni gələn koftamıza davam edirik. Material bir daha qeyd edirəm, çox rahat, sərin bir materiala məxsusdur. Əsasən də daşqaşı sevən xanımlarımız üçün mən deyərdim, çox gözəl, ideal bir seçimdir. Fərqliliyi sevən xanımlarımız üçün də həmçinin. Və daha belə bir gözəl bir kofta ilə davam edirik. Göstərdiyim modellərin hamısı əz xanımlarımız. Demək olar ki, həm ətəklə giyinə bilərsiniz, həm də şalvarla çox rahatlıqla kombin edə biləcəyiniz bir modellərdir. Və 50, 52, 54, 56 razmerə gedən belə bir çox gözəl, çox xoş bir kofta ilə də davam edirik. Qiymətlər, ölçülər barəsində WhatsApp-ı və yaxud da direktdə bizimlə əlaqə saxlaya bilərsiniz. Çox xoş, belə bir pəmbə rəngində daha belə bir kofta ilə də xanımlarımızı tanış edək. Rəng tonu çox gözəldir. Əsasən materialı, o qədər xoş belə bir materiala məhsus əz xanımlarımız. Ölçülər 42 ölçüdən 48-ə kimi dəyişir. Və həm qara, həm göy rəngində olan belə bir maraqlı bir bluzada xanımları tanış edək. Material çox gözəl, çox xoş, çox rahat bir materiala məxsusdur. Həm ətəklə, həm şalvarla rahatlıqla giyinə biləcəyiniz həm qara, həm də göy rənglə. Və ağ rəngi sevən xanımlarımız üçün çox gözəl belə bir kofta ilə də davam edirik. Çox bahalı, lüks bir firmanın məhsuludur əz xanımlarımız. Üzərində olan daşqaşlar isə əl işləmələrdir, Swarovski daşqaşlarıdır. Bu modelin həmçinin iki rəngi də satışı mövcuddur. Göy və belə bir çox xoş, açıq, qəhvəyi rəng tonu. Ölçülər isə 44 ölçüdən 50 ölçüyə kimi dəyişir. Və Türkiyənin çox lüks, bahalı bir firmasının məhsulu olan belə bir kofta ilə də davam edirik. Bu modelin həmçinin özün rəng tonunda, şalvarı da, pantalonunda satışda mövcuddur. Yəni siz onu həm də şəkildə, həm də ayrı şəkildə də əldə edə bilərsiniz. Bu modelimiz isə yaşıl rəng tonu isə gənclik filialımızda satışda mövcuddur. Bu modelin də ölçü aralığı 38, 40, 42, 44, 46 rəzmir arası dəyişir.